Marnioli ve Bolnisi'de de seçki nəticələrinin saxtalaşdırıldığı ve qanun pozuntularının olduğu barədə məhkəməyə müraciət olunub. Xəbər portalımıza məlumat veren Güclü Gürcüstan Koalisiyasının Kvimo Kartli üzrə nümayəndəsi Aqil Mustafayev qeyd edib ki, Tetrisxaro məhkəməsinin verdiği qərar onu göstərir ki, bütün məntəqələrdə bu kimi qanun pozuntuları baş verib. Gürcüstanda iki məhkəmədə qərar verildi ki, Gürcüstanda 26 oktyabrda keçirilən seçkilərin nəticələri batil olmalıdır, seçkilərin nəticələri ləğv olmalıdır. Çünki böyük bir qanunsuzluq, saxtakarlıq həyata keçirilib. Burada Tetrisxaro və eyni zamanda Qori məhkəmələrinin qərarları bir daha aydın olur ki, Gürcüstanda keçirilən seçkilərin nəticələri batil olmalıdır, seçkilərin nəticələri ləğv olmalıdır. Çünki bu seçkilər qanuna uyğun seçkilər keçirilmir. Başqa nəyə saxtakarlıqla olan seçkiləri yalnız biz müxalifət, eyni zamanda xalq deyirdi, müxalifət deyirdi, amma artıq dünəndən dövlət strukturları və eyni zamanda bir neçə məhkəmələr qərar verdilər ki, bu seçkilərin nəticələri yenidən sayılmalıdır və bu nəticələr həqiqətən də ləğv olunmalıdır. Bu, onun bir daha göstəricisidir ki, yalnız bu iki bölgədə, iki şəhərdə deyil, eyni ilə bütün Gürcüstanda, eyni zamanda da ən çox da saxtakarların olduğu Velisməz Marneul'də seçkilərin nəticələri tanınmamalıdır. Aqil Mustafayev həmçinin onu da qeyd edib ki, Marneuli və Bolnisi'də seçki nəticələrinin saxtalaşdırıldığı və qanun pozuntularının olduğu barədə məhkəməyə edilən müraciətin birinə düzgün şəkildə baxılmayıb və məhkəmə hakimiyyətin xeyrinə qərar verib. Bildiyiniz kimi bütün Gürcüstanda artıq məhkəmələrlə bağlı müraciətlər olunur və eyni zamanda da biz bütün Kvemo Kartel bölgəsində olan rayonların Marneul və Bolnisi olan seçici nəticələrini də biz məhkəməyə müraciət etmişik, məhkəməyə ərizə ilə daxil etmişik. Bolnisi də oldu bununla bağlı məhkəmə, çox təəssüf olsun ki, Bolnisi də olan məhkəmənin qərarları artıq qəbul edilmir ki, açılmasın, çünki orada göstərilən hası ki, nəticələr, açılan qutular, bəlli olacaq nəticələr bilir ki, bir saxtakarlıqlandı və Marneuldəkini də biz gözləyirik və gözləyirik ki, əgər həqiqətən də hakim partiyanın reallıqdan dolayı özünə güvəni və seçki komissiyasının özünə güvəni varsa, Marneuldə məhz ən böyük saxtakarlıq olan bir yerdə bu seçki qutuları açılmalıdır, qol yazıları açılmalıdır və hamı üçün bəlli olmalıdır.